Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin imzalanmasından 3 il ötür. Şuşa bəyannaməsi 2021-ci il iyunun 15-də Şuşada Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyip Ərdoğan tərəfindən imzalanıb. Bəyannamə hər iki ölkənin parlamentləri və dövlət başçıları tərəfindən təsdiqlənib. Şuşa bəyannaməsi iki qardaş ölkə arasında müttəfiqliyə dair bütün şərtləri özündə ehtiva edir.